Salam əziz izləyicilər, bu videoda 9-cu sinif din riyaziyyat testindən həndəsə silsilə bölməsinin bir variantını işləyəcəyik. Birinci suala baxaq. Ardıcıllıqlardan hansı həndəsə silsilədir? Bir variantıdır cavab. Çünki 2-də 1-i vurublar mənfi 3-də 1-ə alınıb, mənfi 6-da 1. Mənfi 6-da 1-i də vurublar mənfi 3-də 1-ə alınıb, müsbət 18-də 1. Həndəsə silsilədə ikinci həddən başlayaraq hər bir hədd özündən əvvəlki həddin müəyyən bir ədədə vurulmaqla alınır. İkinciyə baxaq. 0,4 sonra 1,2 həndəsə silsiləsinin vuruğunu tapın. Həndəsə silsilənin ilk iki həddi verilib. Həndəsə silsilənin vuruğunu tapmaq üçün Q bərabərdir. Sonraki həddi əvvəlki həddə bölmək lazımdır. 1,2-ni bölürəm 0,4-ə, o da bərabərdir 12-ni 4-ə 3 eləyir. Y variantıdır. Üçüncüyə baxaq. B-in həndəsə silsiləsində B1 bərabərdir 75, Q bərabərdir 5-də 1 olarsa onun 5-ci həddini tapın. B5 bərabərdir, B1 vurulsun, Q üstü 4. Yəni, N çıxaq 1, 5 çıxaq 1, 4-də bərabərdir. Bu da bərabərdir. 75 vuraq, 5-də 1 üstü 4, bu da bərabərdir. 75-i yazıram, 3 vuraq 25, burası. 5 üstü 4-ü də yazıram, 25 vuraq 25. Bu bərabərdir, 25-lər gedir, 3 bölünsün, 25 hə bərabərdir 5-ci hə, C variantıdır. Dördüncüyə baxaq. B-in həndəsə silsiləsində B20 bərabərdir 9-da 2, Q bərabərdir 2-də 3 olarsa B23-ü tapın. B23 bərabərdir, B20 vurulsun, Q üstü 3. Çünki 23-dən 20-ni çıxanda 3 qalır. Verilənləri yerinə yazaq. 9-da 2 vurulsun, 2-də 3 üstü 3. Da bərabər 9-da 2 vurulsun, 27 bölünsün, 8. 9 ilə 27 gedir, 3. 2 ilə də 8 gedir, 4. Cavab 4-də 3. A variantıdır. 5-ciyə baxaq. B-in həndəsə silsiləsində B1 bərabər 20, Q bərabərdir 2 olarsa, onun ilk 5 həddinin cəmini tapın. S5 bərabərdir, B1 vurulsun, Q üstü 5, çıxılsın 1, bölünsün, Q çıx 1, yəni 2 çıx 1. Bu da bərabərdir, verilənləri yerinə qoyaq, 20 vurulsun, 2 üstü 5, çıx 1, bölünsün 1-ə. 20 vurulsun, 2 üstü 5, 32-dir, 32-dən 1 çıxanda 31. Də bərabərdir. 620 A variantıdır. 6-cıya baxaq. B-in həndəsə silsiləsində B4 bərabərdir 3-dən 2-də 1. Bunu da düzgün olmayan kəsrə çevirək. 2 dəfə 3-ün 6, 1 də 7. B5 də bərabərdir 7 olarsa, onun ilk 5 həddinin cəmini tapın. 5 həddinin cəmini tapmaq üçün həm B1-i tapmalıyıq, həm də silsilə vuruğu olan Q-nü tapmalıyıq. Q bərabərdir, B5-i bölərik B4-də. Növbəti həddi əvvəlki həddə bölməklə Q-nü taparaq. Yəni, 7 bölünsün, 2-də 7 bərabərdir, 7 vuraq 2 bölünsün 7-də. 7-lər ixtisar gedir, Q 2-yə bərabərdir. Hansında istəyirik, Q-nin yerinə yazıb B1-i tapa bilərik. Məsələn, B5-də yazaq, B5 bərabərdir, B1 vurulsun, Q üstü 4, bu da bərabərdir, B1 vurulsun, 2 üstü 4, bərabərdir, 16, B1 bərabərdir, 7-yə. Bu sonuncu bərabərlikdən B1-i tapaq, B1 bərabərdir, 7 bölünsün 16. İndi ilk 5 həddinin cəmini deyir. S5 bərabərdir, B1 vurulsun, Q üstü N çıx 1 bölünsün, Q çıx 1. Bu da bərabərdir, B1 16-da 7 vurulsun, Q 2-dir, 2 üstü 5 çıx 1 bölünsün.
bölünsün. 2 çıx 1. Burası 2 üstü 5 32'dir. 1 çıxanda 31. Bu da bərabərdir. 16'da 217. Y variantıdır. 7-ciyə baxaq. B-nin həndəsi silsiləsində B7 bərabərdir. Kök altı 2 olarsa B3, B, burası B5, burası B7, burası B9, burası B11 hasilini tapın. Həndəsə silsilənin xassiyyəsinə görə B7, B5 ilə B9-un həndəsi ortasına bərabərdir. Həmçinin B7, B3 ilə B11-in həndəsi ortasına bərabərdir. Çünki B3 ilə B11 B7-dən eyni uzaqlıqdadır. Ortada duran hədd ondan eyni uzaqlıqda duran hədlərin həndəsi ortasına bərabərdir. B7-nin kvadratı bərabərdir. B5 vurulsun B9. Bu da bərabərdir. B7-nin qiymətini yazaq yerinə. Kök altda 2-nin kvadratı. Bu da 2-yə bərabərdir. Eləcə də B3 vurulsun B11 ilə bərabərdir. B7-nin kvadratına. Bu da bərabərdir. Yenə kök altda 2-nin kvadratı 2-yə bərabərdir. İndi bu bərabəri yenidən yazıram. B3 ilə B11-i yanaşı yazım. Sonra B5 ilə də B9-u yanaşı yazıram. Bıraq B7. B3 ilə B11-in yerinə 2 yazacağım. B5 ilə B9-un yerinə də 2 yazacağım. B7-nin yerinə isə kök altda 2 yazaram. 2 vuraq 2 vuraq kök altda 2. Bu da 4 kök altda 2-yə bərabərdir. A bəndidir. 8-ə baxaq. Vurğu 5-də 3 olan sonsuz həndəsiz silsilənin cəmi 45-ə bərabərdir. Silsilənin ilk həddini tapın. S bərabərdir. B1 bölünsün. 1 çıxaq Q-dür. Burada verilənləri yerinə yazsaq. B1 bölünsün. 1 çıxaq 5-də 3 bərabərdir. B1 bölünsün 5-də 2. 1-dən 5-də 3-ün çıxanda 5-də 2 qalır. Bu da bərabərdir. 5-B1 bölünsün 2. 45-ə bərabərdir şərtə görə. Bu sonuncu bərabərlikdən 5-B1 bərabərdir. 2 vuraq 45. B1 bərabərdir. Hər tərəfi 5-ə bölsəm 2 vuraq 9. O da bərabərdir 18. Cavab 18-dir. 9-a baxaq. B-nin həndəsi silsiləsində B1 üstə gəl B2 üstə gəl B3 bərabərdir 6. B4 çıxaq B1 bərabərdir 42. Olarsa onun Q vurğunu tapın. Həndəsi silsilənin hədlərinin hamısını B1 Q ilə ifadə edeyim. B1 qalır yerində. B2-ni yazıram B1 Q. Üstə gəl B3-ü yazıram B1 Q-nin kvadratı bərabərdir 6. B4-ü yazıram B1 Q üstü 3. Çıxaq B1 bərabərdir 42. Birinci tənlikdən B1-i çıxardıram mötərizə xaricinə. Qalır 1 üstə gəl Q üstə gəl Q-nin kvadratı bərabərdir 6. İkinci tənlikdən də B1-i yenə çıxardıram mötərizə xaricinə. Q üstü 3 çıx 1 bərabərdir 42. Birinci tənlikdən 1 üstə gəl Q üstə gəl Q-nin kvadratını tapsaq 6 bölünsün B1 alınır. İkinci tənliyi kublar fərqi kimi açıram. B1 vurulsun. Q minus 1. Müxtəsər vurma düsturudur. Q kvadratı üstə gəl Q üstə gəl 1 bərabərdir 42. B1 vurulsun. Q minus 1 vurulsun. Mötərizənin yerinə, bax bu mötərizənin yerinə bu əvəzləməni qoyuram. 6 bölünsün B1-ə. Bərabərdir. B1-lər ixtisar getdi. 6 vurulsun.
Q-1 bunu da ki 42'ye bərabərdir. Hər tərəfi 6'ya böləndə Q-1 bərabərdir 7, Q də bərabərdir 8'ə. Cavab 8'dir. 10-cuya baxaq. B-in həndəsi silsinə aid uyğunluğu müəyyən edin. 1-ci, B1 bərabərdir 60. Q bərabərdir mənfi 3'də 1. B1 60'a bərabərdir. Gəlin B2-ni tapaq. B2 bərabərdir 60 vuraq mənfi 3'də 1. Bu da bərabərdir mənfi 20. B3'ü tapaq. B3 bərabərdir mənfi 20 vurulsun mənfi 3'də 1. Bu da bərabərdir müsbət 20 bölünsün 3. B4'ü tapaq. 3'də 20 vurulsun mənfi 3'də 1 bərabərdir 20 bölünsün 9. Ardıcılığın hədlərinin işarələri növbələnib. Bir dəfə müsbət, mənfi, müsbət, mənfi. Demək bu nə artandır, nə də azalandı. Ən kiçik həddi isə mənfi 20'ye bərabərdir. Çünki ən kiçik mənfilərin içində axtarmaq lazımdır. Mənfilərdə də görürük ki, get-gedə mənfi hədləri, modulları azalır. B2-də 20-dirsə, B4-də 20 bölünsün 9-dur. Demək, modulları azaldığına görə mənfi hədlər böyük olur mənfi 20-dən. Buna görə də ən kiçik qiyməti mənfi 20-yə bərabərdir. Birinciyə Y variantı uyğun gəldi. İndi ikinciyə baxaq. B1 bərabərdir mənfi 60. Q də bərabərdir 3'də 1. B1 mənfi 60'dır. B2-ni tapaq. B2 bərabərdir. Mənfi 60'ı vuraq 3'də 1'ə. Eləsin mənfi 20. B3 bərabərdir. Mənfi 20'ni vuraq 3'də 1'ə. Eləsin mənfi 20 bölünsün 3. B4 bərabərdir. Mənfi 3'də 20'ni vuraq 3'də 1'ə. Eləsin mənfi 9'da 20. Görürük ki, bütün hədləri mənfidir. Ardıcılığın bütün hədləri mənfidir. Ona görə C variantı uyğun gəlir. Bu funksiya artan funksiyadır. Mənfi 60, mənfi 20, 20 bölək 3, mənfi 20 bölünsün 9. Get-gedə mənfi ədədlərin modulları azaldığına görə artandır. Əlbəttə ki, mənfi 9'da 20, mənfi 60'dan və özündən qabaqda gələnlərin hamısından böyükdür. Ona görə ikinciyə həm C, həm də A variantı uyğun gəldi. A və C variantı. Üçüncüyə baxaq. B1 bərabərdir, mənfi 60, Q bərabərdir, mənfi 3'də 1'dir. B2-ni tapaq. B2 bərabərdir, mənfi 60 vurulsun, mənfi 3'də 1 bərabərdir, müsbət 20. B3-ü tapaq. 20 vurulsun, mənfi 3'də 1 bərabərdir, mənfi 20 bölünsün 3. B4-ü tapsaq. Görürük ki, silsilənin işarələri növbələşir. Bir dəfə mənfi, sonra müsbət, yenə mənfi, yenə müsbət. Onda bunlar nə artandı, nə də azalandı. Müsbət qiymətlərə baxsaq, görərik ki, ən böyük qiymət elə 20'yə bərabərdir. Çünki müsbət qiymətlərdə burada 20 olacaq, sonra 9'da 20 olacaq, sonra 27'də 20 olacaq. Ona görə də 3-cüdə D variantı uyğun gəlir. 1-cidə Y, 2-ciyə A ilə C, 3-cüyə isə D variantı uyğun gəldi. Bu variantın da sonuna çatdıq. Videolarımızın sizə köməyi olursa, kanalımıza abunə olub, videomuza like atmağı unutmayın.